Ağdamda 2 nəfər qida zəhərlənməsi diaqnozu ilə xəstəxanaya çatdırılıb. Hadisə rayonun Baharlı qəsəbəsində baş verib. Qəsəbə sakinləri 32 yaşlı Abdullayev Tahir və 10 yaşlı Qasımov Camal nahar etdikdən sonra səhhətləri pisləşib. Hadisə yerinə təcili tibbi yardım əməkdaşları çağırılıb və onlar Ağdam rayon mərkəzi xəstəxanasına gətirilib. Yaxınlarının verdiyi məlumata görə, zəhərlənənlər dükandan alınma yumurta yedikdən sonra halları pisləşib. Faktla bağlı araşdırma aparılır. Elvin Qudratov, Şamxal Cəlilovlu, Loğman İsmayılov, Dünya TV.